Salam değerli izleyiciler, aziz dostlar, hamınızı hoş gördük. ADM Zavod yolu. Bir marşrut xətti ilə arası 500-600 metrdir. Bir dənə şəxsi, böyük, ucuz qiymət ev sizə təqdim edirəm. Ev yerləşir 4 sot torpaq sahəsində. Evin sahəsi torpaq sahəsi, yerləşir arka tərəf. Burada qəşəng pisəklər əkilir, üzüm talvarı var, balaca yeri burdur. Şambu sistemi orada yerləşir. Həyatın arka hissəsidir. Bu da həyatdə meyvə verən ağacları var. Bu da bu zərdar var ikinci için. Ev genişdir. Alt taraftan 2 metr 60 sant padvalı qalır. Ev orta remontdur. Tam remont deyil. Bəzi otaqlar remontdur, bəzi otaqlar remont deyil. Pis minut qalır. Kombi xətlərinin yeri qaydasındadır. Ev köhnə tikilidir. Hal-hazırda evdə yaşayış var. 5 daş tam kürsülüdür. Geniş koridoru var. Daxil olan kimi geniş bir koridor. Sağda yerləşir sanitar qovşaqla sanuzer. İkisi bir arada. Burada bir yataq otağı. Burada evimizin mətbəxi. Burada qonaq otağıdır. Remont olmadığına görə qaramaladadır, bağlandı. Burada da bir yataq otağı. Bu yataq otağı tam olaraq remontdur. Dəyərli izləyicilərim, evin qiyməti 30 min manata satışa çıxıb. Reallıq olsa qiymətdə endirim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.